Hər şeylər naziri Mikail Cabbarov yaddan çıxıb. Hamısının arvadının anasının ağzına verirəm, amma Mikail Cabbarov yaddan çıxmışdı. Axı bu hər şeylər naziridir. Bir buna da papıtka eləyək. Bir Mikail Cabbarovun da arvadının ağzına verək. Mikail Cabbarovun da anasının ağzına verək. Qızların ağzına verək, bəlkə işimiz düzəldi. Mikail Cabbarov, hərəkətə keç. Qəhbənin balası, o qədər vəzifələrim var. Hər şeylər nazirisən. Bu söhüşlər Hacı İbrahim Nehrəmliyə görədir. Bəli, qısa və net şəkildə deyirəm. Bir qəhbə, arvadı qızı qəhbə Hacı İbrahim Nehrəmli günü gün olsa çağır mənə ki mənzil atır. Bunu arvadı qəhbə Kamran Əliyev də bilir. Bunu arvadı qızı qəhbə Əli Nağıyev də bilir. Çünki rüşvətlərini alıblar korrupsiya idarəsində işləyəndə. Ona görə də Mehribanın da ağzına verirəm, İlhamın da ağzına verirəm, Heydərin də ruhuna sokuram. Bir hərəkətə keç qəhbənin balası, hər şeylər naziri.